Allah. Salam. Salam taksi şirkəti. Buyurun müəllim. Məni durduğum yerdən anamın arzusuna necəyə çatdırarsınız? Necə? Başa düşmədim. Deyirəm, taksi göndər, ömrümün ortasında qocalığın yanında dərdimlə gözləyirəm. Biraz yüküm olacaq. Xatirələr, məktublar. Elə taksi göndərin, məni aparsın burdan daha da uzaqlara. Orada gözləyənim var. Hara, siz dəqiq deyin, harada da uzaqlar. Arzumdan o yanadı. Anamın cavanlığı, atamın xoşbəxt günü. Burdan qara saçlara. Siz hara zəng vurmuşsunuz? Deyirlər, ucuz qiymətə hər yerə çatdırırsınız. Çatdırın məni. Vallah, heç ucuz da demirəm. Qalan bütün günləri sizin üçün verirəm. Çatdırın məni, nə olar? İlk görüşdüyüm bağa, öpüşdüyüm dodağa, atamın tənbihinə, siqaret gizlətdiyim boz paltomun cibinə. Çatdırın məni, nə olar? Ömrün tən ortasından nənəmin çörəyinə, məni başa düşməyən dostların ürəyinə. Alo, alo. Düt, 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 düt.